Gənc ailədir, 4 ildir ki, evlidirlər. 2 dəfə təəssüflər olsun ki, inkişafdan qalmaları olubdur və bir dəfə də uğursuz suni mayalanma. Hər iki cütlük bu zaman müayinələrdən keçməlidir. Bu ailədə isə xanımda heç bir hormonal balansda bir problem aşkar eləmədik. Eləcə də xromosom analizi, qandan verilən xromosom analizi normal çıxdı və bununla yanaşı laxtalanma faktorlarını da qiymətləndirdikdə ümumi, yəni düşüklərə səbəb olan, inkişafdan qalmalara səbəb olan genetik bir problem aşkar etmədik. Kişi cinsiyyət hüceyrələrində, yəni spermatozoidlərdə genetik informasiya daşıyıcı olan DNT-də biz xəsarətlər aşkar elədik. Zərərli vərdişlər, siqaretin çəkilməsi, alkoqol istifadəsi və digər zərərli vərdişlər kişilərdə spermatozoidin daşıdığı genomda, yəni DNT-də müxtəlif xəsarətlər, fraqmentasiyalar yarada bilər. Əgər spermatozoidin daşıdığı genomda müxtəlif xəsarətlər, fraqmentasiyalar varsa, bu müxtəlif həftələrdə düşüklərlə və ya inkişafdan qalmalarla özünü göstərəcəkdir.